atmağa, var kanadımı sürf dinləməmiz, çörpə quşuq biz, sürü dünyaya bağışladık biz, qəlbimiz yüşən, günlərimiz şən. Oxuyumsun nəğməsi, bütün dünyaya biz deyək, ardımız budur ki, günəş başımız üstə olsun. Gecələr sülfə qədər, ar uşaqlara desin olaya, sən də gəl qoşuz bizə, səs versin nəğməmizə. Asak kafesleri biz kuşları azat edin. O boyutun her boydan alovlarını vurup geç. Daha besle aç gözünü düşmenine yakın et. Gayretini maralarla silahını uza tut. Boy mekif olsun katı düşmen. Boy nefes alsın ana yurt. Bizimdir bizi. Kalbimiz dönür dağa. Yorar bizi aparır. Gedirik Qarabağa. Vətən qarşıra bizi. Pay araq nimətindən. Doyma qormur ki sənin doğma məhəbbətindən. Şücayətdə uğurlar. Baraqsandı hər yana. İmza attı ordumuz ən müqəddəs məqama. Vətənin dar günündə. Xalq yumuru tək bir ordu. Azad ordu torpaqlar birlik qərabə çardı. Yeni tarix yazırdı qəhrəman atlarından. Elər dastanı oxudu tarix yazanlardan. Səma aydın buruçsun, dağları yarıq göyü.